İnsana bir nimet, sağlamlık, var dövlet verdiğimiz zaman bizden üz çevirip uzak keser. Ona bir pislik üz verdikte ise meyusu var. Kur'an-ı Kerim, İsra Suresi 83. ayet. Salam, hoş gördük siz əziz tamaşaçılar. Haqqın dərgahı verilişinin bugünkü mövzusu Quranda insan psixologiyasına əsr olunub. Ümumiyyətlə, Quran-ı Kerimin ayələrini oxuduqda görürük ki, orada insan psixologiyasına dair bir çox məfhumlar, bir çox göstərişlər öz əksini tapmışdır. Quranda müstəqil bir surə, insan surəsi belə mövcuddur. Bugün biz bu mövzuları Azərbaycan İlahiyyat İnstitutunun müəllimi, fəlsifə üzrə fəlsifə doktoru Faiq Əhmədzadə ilə müzakirə edəcəyik. Hoş gördük Faiq müəllim. Hoş gördük abim. Faiq müəllim, Quran-ı Kerimdə insan psixologiyasının müəyyən xüsusiyyətlərindən bəhs olunduğu onu görürük. Şübhəsiz ki, Quran-ı Kerim bir psixologiya kitabı deyil. Amma orada insanın müəyyən xüsusiyyətlərindən bəhs olunduğu onu da görürük. Və bu da birbaşa insan psixologiyası ilə əlaqəlidir. Mənim ilk sualım belə olacaqdır. Quran-ı Kerimə görə insan necə bir varlıqdır? İnsanın hansı xüsusiyyətləri Quran-ı Kerimdə öz əksini tapıb və bu insanın varlıqlar içərisindəki mövqeyi və yeri nədən ibarətdir? Bismillahirrahmanirrahim. Aqil müəllim, buyurduğunuz kimi Quran-ı Kerim insan psixologiyası haqqında bəhs eləyir, amma təbii ki, psixologiya kitabı deyildir. Psixologiya insanı bir obyekt kimi araşdırır, amma Quran-ı Kerim insanı doğru yola yönətməyə çalışan bir kitabdır. Doğru yola yönəldərkən burada insanın hansı xüsusiyyətlərinin olduğu və yaxud da hansı qüsurlarının olduğu, onu necə aradan qaldırmaq lazım olduğunu təbii ki, insan psixologiyasını açıqlayaraq bildirir bizə. Quran-ı Kerimdə insanın müxtəlif xüsusiyyətləri var. İnsanı fərqli şəkildə açıqlayır, göstərir. Birincisi, insanı üstün bir şəkildə yaratdığı bildirilir. Quran-ı Kerim, Ləqad xələqnəl insana fi əhsəni təqvim, Tin surəsində. Yəni, biz insanı ən gözəl biçimdə yaratdıq. Ən gözəl şəkildə yaratdıq. Bu nəyi göstərir? İnsanın dərrakəsi, şuuru, iradəsi, ona verilən qabiliyyətlər hamısını bir yerə toplasaq, insan digər canlılardan üstünlüyünə görə fərqlənir. Başqa bir ayədə buyurulur ki, Hazreti Adəmin övladını şərəfli və hörmətli etdik. Bu da İsra surəsi 70-ci ayədə bildirilir və onu bir çox şeylərə sahib etdik. Yəni, kainatda olan bir çox şeyə sahib oldu və onları idarə eləməyə başladı. Yəni, yüksək məqama çatmış olur. Yüksək məqama çatmış olur. Bu da onu göstərir ki, insana eyni zamanda fərqli sahibkarlıq anlayışını da vermiş olur və ondan istifadə eləmə qabiliyyətini verir bu kainatdan. Ən vacib məsələlərdən biri budur ki, insanı xəlifə olaraq yaratmışdır Allah. Quran-ı Kerimdə Bəqərə surəsi 30-cu ayədə bir xəlifə yaradacağım. Yəni nümayəndəsi kimi, bir növ belə deyə bilərik. Xəlifə davamçısı, nümayəndəsi, yer üzündəki Allahı göstərən bir sözcü kimi də düşünmək olar. Canişin kimi düşünmək. Canişin ən böyük şərəfdir. Hər hansı bir varlıq, çünki onu yaradan varlığı bir canişin kimi təmsil edir. Başqa ayələrdə insanın tələskən olduğu, insanın nankor olduğu, yəni mənfi xüsusiyyətlər də, bu cür müsbət xüsusiyyətlərlə yanaşı mənfi xüsusiyyətlər də bildirilir. Məsələn, İsra surəsi 11-ci ayda insan çox tələskəndir. Qiyamət surəsində Bəl tuhibbun əl-acilə, siz tələsik gəlib keçənləri daha çox sevərsiniz anlayışını göstərir. İnsana xoş bir neymət verildiyində, xoş bir hadisə üz verdiyində şükür edər, amma bir bədbəxtçilik üz verəndə insan üz döndərər ayəsi də var. Ya da tam tərsi, insana xoş bir hadisə üz verəndə sanki hər şeyi özü əldə etmiş kimi Allahdan üz döndərməyə başlayar. Və bədbəxtli yüz verəndə ancaq Allaha üz tutmağa başlayar, qorxudan, məsələn. Bu cür anlayışları da göstərir Quran-ı Kerimdə. İnsanın xəsis olduğunu bildirən bəzi insanların, təbii ki, bunlar hər insana aid deyildir. Xəsis olduğunu bildirən ayələr də var. İsra surəsi 100-cü ayədə
Allah rəhmət xəzinəsindən sizə bir çox şeyləri versəydiniz, bir çox şeyə sahib olsaydınız, yenə də xərcləməkdən çəkinərdiniz, tükənib bitər deyə malınızı xərcləməkdən çəkinərdiniz. Hətta bir mən hədisi də xatırlayıram burada. Peyğəmbərimiz insanoğlunun iki vadi dolusu qızıl olsaydı, üçüncüsünü istəyərdi deyə. Yəni, bu da bir xüsusiyyətini vurğulayır burada da. Faik mənim, qeyd etdiyiniz kimi, Qurani kərimdə insanın müsbət və mənfi xüsusiyyətləri qeyd olunub. Bir tərəfdən onun əşrəfi məxluqat olduğu, yəni məxluqatın, yaradılanların ən şərəflisi olduğu qeyd olunur. İnsanın ən yüksək Allahın yaratdığı varlıq olduğu qeyd olunur. Amma başqa bir tərəfdən insanın eyni zamanda nankör olduğu qeyd olunur. İnsana gəldikdə nə zaman Rəbbin onu imtihana çəkib ehtiram etsə, ona bir nemət versə, o, Rəbbim mənə ehtiram göstərdi deyər. Amma nə zaman Rəbbin onu imtihana çəkib ruzisini əksilsə, Rəbbim məni alçaltdı, mənə xor baxt söyləyər. Qur'an-ı Kerim, Fəcr Suresi 15-16. Ayə. Bir də başqa bir xüsusiyyətini məncə önə çəkir Qur'an-ı Kerim insanın, bu da şuurlu varlıq olmaq xüsusiyyətidir. Bilirsiniz ki, insanlara müraciət edərkən Allah Tala bir çox yerdə düşünmürsünüzmü deyir. Və maraqlıdır ki, ərəb dilində düşünmə kəlməsinin müxtəlif çalarlarından istifadə olunur. Təfəkkür var orada, tədəbbür var, təzəkkür var, təfəhüm var, bir çox başqa sözlərdən istifadə olunur, təfəqquf var ki, bunlardan istifadə olunur ki, düşüncənin müxtəlif şəkillərindən insanın bu düşüncə tərəfini də Allah Tala önə çəkir ki, ey insan, sən düşünən bir varlıqsan, düşün və doğru yolu tap. Və mən istərdim burada, bu məqamda sizə yeni bir sual soruşam. Quran dedi ki, insan psixologiyasına əhəmiyyət verir. Nədir bunun təməl səbəbi, niyə əhəmiyyət verir? Quran-ı Kerim xitab olaraq insana göndərilib. Quran-ı Kerimdə bir çox yerdə bu bildirilir. Hətta Bəqərə surəsində də Zəlikəl kitabu lə raybə fi hudəllil muttəqin. Allahdan çəkinənlər üçün bir doğru yola yönəldən bir kitabdır ki, onda heç bir şübhə yoxdur, bildirilir. Bu da Quran ilk başlarında gəlməsi diqqət çəkicidir. Başqa bir yerdə insanın Allahın canişini olmağı ilə bir çox məsuliyyəti öz üzərinə götürməsi bildirilir. Məsələn, Haşr surəsində son ayələrdə qeyd edilir ki, لَوْ أَنْزَلْنَا الْقُرْآنَ İlə cəbəlin lərəəytəhu xaşiən mütəsəddiə. Yəni, əgər bu Qur'anı dağlara indirsəydik, dağlara nazil etsəydik, o titrəyişdən dağlardı, məhv olardı, parçalanardı. Yəni, insan o məsuliyyəti öz üstünə götürə bilir. Ona görə də Allah insanı boşuna əşrəf məxluqat olaraq yaratmayıb. Bayaq buyurduğunuz kimi, mənfi və müsbət xüsusiyyətləri də ona iradə verdiyi üçün bildirir və seçim etməsinə köməkliyi göstərir. Və eyni zamanda insanda nəydə zərər, nəydə fayda tapa biləcəyini göstərir Quran-ı Kerimdə. Bir ayəni bildirmək istəyərdim. Bəqərə surəsi 2, eyni zamanda Casiyə surəsi 20-ci ayələrdə Quran-ı Kerim insanı doğru yola yönətmək üçün rəhmət olaraq göndərilmişdir. Bir başqa ayədə də Yunus 57-ci ayədə Ya əyyuhən nəsu qad cəətkum məuizətun. Yəni, ey insanlar, Qur'an-ı Kerim sizə bir möizə və doğru söz, yəni sizi doğru yola yönəldəcək bir söz kimi göndərilib. Mir Rabbikum, Rəbbinizdən göndərilmişdir. Və şifəun limə fissudur. Və qəlbinizdə olana, yəni qəlbinizə bir şəfa olaraq verilmişdir. Bu nəyi bildirir? Yəni, insan başıboş buraxılmamışdır. Allah yaradıb, qanunsuz və istədiyi formada həyatını davam elətdirməsi üçün deyil. İnsana zərər verəcək şeylərin də qarşısını almaq üçün insanı özünə tanıdır bir növ. Psixoloji olaraq onun qüsurlarını göstərərək, onu təhlükələrin qarşısında hazır olmağa çağırır. Çox doğru vurğuladınız. Yəni, insanın əslində bu bir psixoloji metoddur eyni zamanda. Yəni, bir insana səndə bu xüsusiyyətlər var, bu xüsusiyyətlərdən, bu xüsusiyyətlərinin də fərqində ol dedikdə, o daha çox bunun fərqində olar və mənfi xüsusiyyətlərdən uzaqlaşaraq müsbət xüsusiyyətlərə doğru gedər. Faik müəllim, əslində bundan bəhs elədiniz, amma bilirsiniz ki, psixologiyada müxtəlif insan tipləri var.
Biraz verilişimizin əvvəlində qismən bəhs elədiniz bunun haqqında. Mən istərdim verilişimizin bu məqamında bununla əlaqəli fikirlərinizi bölüşəsiniz. Hansı psixoloji tiplərdən bəhs edir Quran-ı Kerim? İnsan tiplərindən. Bəli. İnsan dünyaya gəldiyindən etibarən psixoloji mücadilə içərisində olur. Yəni, yaxşını pisi seçməyə çalışır və ya onların arasındakı fərqi görməyə çalışır. Eyni zamanda onları seçərkən də hansı yolun doğru düzgün olduğunu görməyə çalışır. Bəzən səhvlər elir, onların üzərində öyrənir. Və bütün bunlara baxmayaraq, Quran-ı Kerimdə insanları həm inancına görə, həm də davranış və xüsusiyyətlərinə görə bəzi adlarla adlandırırlar Quran-ı Kerimdə. Məsələn, bunun ən üstün nümunəsi Allah rızası üçün çalışan, sadəcə Allahı düşünən möminlərin xüsusiyyətidir. Möminlərin xüsusiyyətlərinə baxsaq, doğrudur, yəni bütün iman edənlər bu xüsusiyyətləri daşıyır deyə bir şey də yoxdur. Yəni, bütün iman etməyənlər də bunların tərsini edir deyə bir şey yoxdur. Lakin əsas ortaq nöqtələri nələrdir? Quran-ı Kerim onlardan bəhs edir. İbadətlərində düzgün olarlar. Allahı bütün səmimiyyətləri ilə bağlı olarlar. Kiməsə görə Allaha inanın və yaxud da ibadət elin düşüncəsi olmaz. Bu insanlar eyni zamanda ailələrinə sadiq olarlar. Çevrədəki insanlara qarşı mərhəmətli olarlar. Bilirsiniz ki, bəzi səhabələr çox qatı ürəkli idi İslamdan əvvəl cahiliyyə dövründə. Lakin İslamı qəbul etdikdən sonra həmin insanlar necə mərhəmətli olub, necə dəyişdikləri görünür o insanların. Və inanc insanı bu şəkildə müsbətə doğru dəyişir. Hətta mərhəmətdən bəhs elədiniz. Mən qeyd edim sizə bir hədisi xatırlayıram Peyğəmbərimizin yanına. Bir nəfər gəlir və Peyğəmbərimiz öz nəvəsini oxşuyurmuş, üzündən öpürmüş. Və o da deyib ki, mənim 10 övladım var, bunların indiyənə kimi heç birinin üzündən öpməmişəm. Və Peyğəmbərimiz də mərhəmət etməyənə mərhəmət olunmaz. Mən lə yərham, lə yurham deyir. Yəni, mərhəmət etməyənə mərhəmət olunmaz. Hətta başqa versiyasında hədisin, Allah sənin qəlbindən mərhəməti alıbsa, mən nə edə bilərəm ki, deyir. Qeyd etdiyiniz kimi, bu qatı qərbli olan insanları Peyğəmbərimiz Quranın da ona verdiyi bu misiyayla daha da mərhəmətə doğru yönəltdi və beləcə mərhəmətli bir cəmiyyət qura bildi. Hətta insanlar arası münasibətlərdə düzətməyə yönəltdi. Başqa bir düşüncə baxsaq, məsələn, inanmayanların xüsusiyyətlərinə və xüsusiyyətlərinə baxsaq, sərt qəbli, ondan sonra ümumiyyətlə həyatdan soyumuş, bəzən bəzi çevrəmizdə görürük inancsız insanların nə şəkildə depressiyaya düşdüyü, məsələn, bu mənfi xüsusiyyətləri insana onun seçimi vermiş olur və Allah da bunları əvvəlcədən bildirir insana ki, inanmayanların bir çoxu bu xüsusiyyətləri daşıya bilər və yaxud da əhdi pozma anlayışı ola bilər. Tez reaksiya vermə, yəni sərt reaksiya vermə. Yəni, əslində bu bütün insanlara aid bir şeydir ki, belə doğru yoldan uzaqlaşan insanlar bu şəkildə reaksiya verə bilərlər. Bəli. Bir də üçüncü tip insanlar var. Bunlar da iki üzlü olan münafiqlər sayılır. Ən təhlükəli insanlar, hətta Quranda qeyd edildiyinə görə, ən çox əzaba məruz qalan insanlar da bunlardır. Bunlar əslində, diqqət eləsək, Aqil mənim, psixoloji olaraq həm bu dünyada, həm də fizioloji olaraq ahirətdə də öz əzablarını görmüş olurlar. Nə kimi? O münafiqlər bir ayədə bildirilir ki, ən kiçik səsdən belə onlara təhlükə gələr deyə qorxarlar. Heç rahatları olmaz. Çünki rahat deyirlər, dediklərini, hiss etdiklərini ifadə edə bilmirlər. Yaşadıqları ilə düşündükləri eyni deyil. Və cəsarətsizdirlər. Hətta bunlara heç bir şəkildə arxain olmaq olmur. Yaxşılıqdan çəkindirərlər insanları və özlərini də haqq qazandırmağa çalışarlar. Həzrət Peyğəmbər buyurub, İnsanoğlu malım malım deyər. Görəsən, ey insanoğlu, yeyib tükətdiyindən, yeyib köhnətdiyindən və sədəqə verib, ahirətdə qarşılığını almaq üçün qabaqçadan göndərdiyindən başqa mal mülkündən sənə aid olan nəsə varmı? Əslində, bu tipli xislətli insanlar ortaya çıxmasın deyə Quran-ı Kerimdə bəzi müdafiə mexanizmlərindən bəhs olunur. Məsələn, bunlardan yer dəyişdirmə mexanizması, məsələn,
Hər hansı bir bədbəxtlik baş verəndə qarşı tərəfi günahkar bilərlər. Deyərlər ki, sən ey peyğəmbərlərə çox müraciət olunub. Sən gəldin bizə bu şəkildə dedin, bizim başımıza bəla qalmadı. Yəni gəldin. Öz günahını başqasında axtarma. Öz günahını başqasında axtarma. Sonra məntiqə bürümə, rasionalizasiya anlayışı var ki, bu insanları nədir? Fəsad törədərkən, məsələn, münafiqlər ən çox bunu eləyirlər. Fəsad törədərkən biz əslində yaxşılıq eləmək istəyirdik ya Rəsulullah deyə Hazreti Peygamberi yönləndirməyə çalışırdılar. Əslində bu rasionallıq deyil, mənə gəlir ki, elə birbaşa irrasionallıqdır. Çünki yəni əslində psixologiyada adını bu şəkildə qoyurlar. Psixoloji mənliyin müdafiə mexanizmidir. Bəli. Və yaxud da onlar çox gözəl danışarlar. Görərsən ki, qəşəng danışırlar, amma halbuki onların əlində imkan olsa böyük fitnə fəsadlar törədərlər. Ayəsi ilə də qarşılaşırıq. Və bütün hətta sizə bir nümunə də deyim, Aqil mənim. Yasin surəsində bir ayə var. Və izə qilə ləhum ənfiqu mimmə razaqakumullahu qaləlləzinə kəfəru. Kafir olanlara deyərik ki, Allahın ruzi verdiyi şeylərdən sən də insanlara ver. Lilləzinə əmənu, iman edənlərə. Onlar deyərlər ki, ənutimu mən ləv yəşəullahu ətəməhu. Allahın istəsə nimət verə biləcəyi insanlara biz niyə nimət verək? Özünə haqq qazandırmağa çalışır. Sanki elədiyi şey doğru bir şeymiş kimi. Bu da insan psixologiyasının qorunma mexanizmlərindən biridir. Qorunma mexanizmlərindən biridir. Və yaxud da Quran-Kərim insan anlayışını o qədər gözəl bilir ki, onu dinə məcbur etməməyə çağırır. Digər müsəlmana, lə ikrahə fiddin, məcbur etməyin. Dində yoxsa, məcburiyyət yoxdur. Bəli, iki üzdü insanlar ortaya çıxar. Çünki əgər birinə zorla bir dini qəbul etdiririksə biz, O münafiq yetişdirmiş olaraq, başqa bir şey yetişdirməlik. Yəni, bu da ki, qeyd etdiyiniz kimi mənfi xüsusiyyətləri özündə daşıyan bir psixolojik tip olar. Faik müəllim, insanın müxtəlif xüsusiyyətlərindən bəhs etdik, müxtəlif tiplərdən bəhs etdik və Qurani Kərimin insanın müxtəlif xüsusiyyətlərinə necə vurğuladığını gördük. Bəs həl variantı nədir? Yəni, Qurani Kərim həl variantı təqdim edirmi bütün bu mənfi xüsusiyyətlərə, yaxşı insan, daha doğrusu, yaxşı insan tipinin yaradılması üçün hansı həl variantını bizə təqdim edir? Bəli, çox gözəl. Məsələn, insanların ikiyüzlülükdən xilas olması üçün bayaq bildirdiyimiz məcburiyyət olmaması lazım olduğunu qeyd eləyir. Əvvəlcə bunu deyim qısaca. Sonra pis adət-ənənələrdən uzaq durmağa çağırır insanı. Keçmişlərdə bizdə belə idi, ona tabi olaq, onun davamıca gedək anlayışını aradan qaldırmağa çalışır. Yəni, ata-babamız belə düşünürdü, biz də belə düşünməliyik, səhv düşüncələri aradan qaldırır. Sonra həqiqətlə üz-üzə durmaq, onunla qarşılaşmağa bildirir. Sonra mərhəmətli olmağa, səmimi olmağa çağırır. Bir də ən vacib olan şey, bunu ən sonda qeyd eləmək istəyirəm. İnsanlarda ucaltma və ideallaşdırma anlayışı var. Buna identifikasiyada deyilə psixologiyada. Peyğəmbərin həyat tərzini nümunə götürmək lazımdır. Çünki Quran-Kərimdə Əhsab surəsinin 21-ci ayəsində bildirilir ki, Ləqad kənə ləkum fi rasulilləhi uslatın həsənətun. Yəni, Həzrəti Peyğəmbərdə sizin üçün çox gözəl bir nümunə vardır, bildirir və biz onun getdiyi yolla getməyə çalışsaq artıq bu psixoloji problemlərdən də qurtulmuş olarıq. Fahim, çox gözəl şəkildə xilas elədiniz. Həm müxtəlif insan tiplərinin Qurani Kərimdə necə öz əksini tapdığını, həm Qurani Kərimdə insanın müxtəlif müsbət və mənfi xüsusiyyətlərinin necə əks olunduğunu, mən buna görə sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Əziz tamaşaçılar, Qurani Kərim insanın məxluqatın ən şərəflisi olduğunu bildirir. Amma eyni zamanda insanın öz hərəkətlərinin nəticəsində bəzən səfillərin səfili vəziyyətinə düşdüyünü də qeyd edir. Ən şərəfli varlıq olduğumuzu unutmamaq diləyi ilə Allah amanında.